Bit dağına çıxırıq. İzləmədə qalın. Xaloğlu və əmoğlularla çıxmışıq yola. İnşallah bir saata çatacaq dağa. Bax bu cür meşəliklərlə çıxırıq. Ucu dağa çıxırıq. Ayaz da buradadır. Bizim ən balacamız Ayaz. Halal olsun ki bizdən geri qalmır. Elşən, ha sən motor qoşublar. Abi gözlə də biz də gələk. Heh. Artıq az qalıb çatırıq. Oy maşallah, hələ bu burdan mənzərəsidir. Az qalıb izləmədə qalın. Buna sizdə nə deyirlər? Bir dənə kommentdə onu da yazın. Dostlar, axır ki gəlib çatdıq. 2 saata gəlib çatdıq. İndi mənzərələri göstərirəm. Bu bizim İsmayıllı rayon Mücü kəndi. Burada da digər kəndlərdir. Xan kəndi, Zeyvə, Basqal, bax Tağla bir yandan bəri bax orada görsənir. Bu cür uşaqlar da burdadır. Uşaqlar nətərdir? Xəyal. Yaxşıdır, yaxşı. Necədir? Mükəmməl. Əladır. Elşən, çox sağ ol ki, əziyyət çəkdin, bizi gətirdin bura. Yoxsa mən ömrümdə də birinci səfər ki gəlirəm. 13 il kənddə böyümüşəm, amma gələ bilməmişəm. Bu il gəldi axır ki. Buludlar da ki daha yaxındır bizə. İndi də gedirik Xan qalasına baxmağa, sonra da gedəcəyik xanın daşına baxmağa.